Bilirsiniz, əvvəl Məddən adı Məddən deyildi. Nə idi adı? Gətirib idi, bəli. Deməli, hədisdə gəlir ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, Allah Taala Məddənəni Tabə adlandırdı. Tabə, yəni gözəl deməkdir. Gözəl ətrli, gözəl qoxulu, gözəl mənasına gəlir. Başqa bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu alayhi və sallam Məddən haqqında buyurur ki: "İnneha Tayyibah". O Tayyəbədir, gözəldir. Və gümüşün pası getdiyi kimi, necə ki od gümüşdən pası apardığı kimi, Məddənə də özündən pis qəli silib aparacaq, çıxardacaq. Necə ki od gümüşdən, dəmirdən pası apardığı kimi, bu şəhər də özündən pislikləri çıxarıb aparacaqdır. Başqa bir rivayətdə gəlir ki, İmam Teyyib əlisa gətirir. Bir onlar Mədinəni Yəsrib adlandırırdılar, lakin Allah rəsululu onu Teyb adlandır. Deməli adları da nədir? Təbə, Təybə, həmçinin Mədinə. Başqa hədislərdə gəlir ki, dediyimiz kimi Peyğəmbər sallallahu əleyhi və səlləm onu Mədinə adlandırır. Necə Buxarıda keçə bil digər rivayətlərdə. Allah rəsululu sallallahu əleyhi və səlləm buyurur ki, Məddənənin yolunun başında mələklər duracaqdır. Ora nə taun, nə də rəkilət sal girməyəcək. Görsən şəhəri adına Mədinə adlandırdı. Demə adlarından Təbə, Teybə, bir də ki Mədinə.